30 ildir ki, bütün dünya tərəfindən Azərbaycan ərazisi kimi tanınan Dağlıq Qarabağ və ətraf rayonları işğal altında saxlayan Ermənistan, məhz İran kimi xain rejimlər tərəfindən bəslənir. Gördüyünüz görüntüləri gün ərzində güneydəki soydaşlarımız çəkərək erməni xislətli molla rejimini ifşa ediblər. Əli yüzlərlə uşaq, qadın, qoca, azərbaycanlı qanına batan ermənilərə Bəndər Abbas limanından Rusiyaya məxsus hərbi texnika daşınır. Odur ki, görürsünüz, nizami maşınlar Sərhəddən gəlirlər, Bostanovadan rədd olurlar gecənin. Rusi maşınlılar gedirlər Zurfa mərzindən Ermənistana.